Salam dəyərli tələbələr. Bu gün sizlərə Qızıl qaydalar başlığı altında məntiqdən bir neçə vacib sualın izahını təqdim edəcəm. Odur ki, diqqətlə qulaq asın. Artıq imtahana az bir müddət qalıb və bu müddət ərzində gördüyünüz sual tiplərini yaxşı yaddınızda saxlayın. Bir-bir eynisi olmasa da, sadəcə rəqəmləri fərqli olan bu tipdə bir misal mütləq şəkildə qarşınıza çıxacaq. Başlayaq birinci sualdan və sualı izah edərkən sualın hansı mövzuyə aid olduğunu da qeyd edəcəm, yadınızda qalsın. Birinci sualımız cədvəl, qrafik, diaqram mözusuna aid bir sualdır. Oxuyaq sualın şərtini. Aşağıdakı sualları verilmiş diaqrama əsasən cavablandırın. İmtahanda iştirak edən tələbələr 65, 70, 75, 80, 85 90 və 95 bal toplamışlar. Aşağıdakı diaqram tələbələrin ayrı-ayrı qruplar şəklində topladıkları balları göstərir. Əvvəlcə diaqramı düzgün başa düşmək lazımdır. Aşağı hissədə yazılan 65, 70, 75 bunlar ballardır. Sol tərəfdə verilən isə tələbələrin sayıdır. Tutaq ki, 80 ballığa neçə tələbə var soruşduqda 80-ə baxırıq və bu tərəfdə gördüyünüz kimi nöqtə qoyuruq. Bu nöqtə sol tərəfdə şaquli formada olan oxda gördüyümüz kimi 2-dədir. Deməli 80 bal yığan 2 nəfər verilib. Daha sonra 95-ə diqqət yetirdikdə 95 burdadır, gördüyünüz kimi nöqtə bu hissədə. 95 bal yığan 2 nəfərdir. Bax bu hissədə. Bunu bildikdən sonra artıq misalın həllinə keçə bilərik. 1-ci sualda bunu soruşur. Neçə nəfər tələbə 75 və 75-dən çox bal toplamışdır? 75 Daha sonra 75-dən çox toplayanlar, burada nələrdir? Yuxarıda da görürük ki, 85, 90, 95 və 75-in özü də sayılır, çünki burada deyir 75 və 75-dən çox. 75, deməli 80 bal yığanlar mən yazmalıyam. 85, 90 və 95 bal olan tələbələrin sayını məndən soruşur. Gəlin 75 bal yığan tələbələrin sayına baxaq. Gördüyümüz kimi nöqtə buradadır. Nöqtə burdadırsa O zaman kəsişməyə baxıram. 3 nəfər yığıb 75 balın özün. Yazdım bura 3 nəfər. Daha sonra 80 bal yığan tələbələrin sayına baxaq. 80 bal yığan tələbələrin sayı bax bu hissədə gördüyümüz kimi 2 verilib. Mütləq kəsişmələrə diqqət eləyin. 80 bal yığan 2 nəfərdir. Daha sonra 85 bal yığan, 85 burada, nöqtəsi də bu hissədədir. Görürük ki, 85 bal yığanlar da 3 nəfərdir. Həm 75 bal yığanlar, həm də 85 bal yığanlar 3 nəfərdir. O zaman burada 3 yazıram. 90 bal yığanlar gördüyümüz kimi 90 bu hissədədir və solunda da 1 nəfər yazılıb. Deməli 90 balı 1 nəfər yığıb. Nəhayət 95 bala baxırıq. 95 bal bu hissədə nöqtəsi var. 95 bal yığanlarda bu hissədə 2 nəfər olur. İndi bunların sayını soruşur. Təbii ki, toplayıb düzgün cavabımızı götürəcəyik. 3 + 2 eləyir 5. Beş. 5-in üstünə 3 gələndə 8, səkiz. 8-in üstünə 1 9, 9-un üstünə 2 11. Deməli 11 nəfər 75 və 75-dən çox bal toplayıb. A variantı düzgün cavab olur. Yenə deyirəm, mütləq. Burada iki parametr olur. Bizə verilən parametrlər sayıdır, bir də tələbələrin topladığı ballardı. 1-ci sual sadə sualdı idi. Cədvəli diaqramı düzgün oxuduqda diaqramı. Sualın cavabını rahatlıqla tapaq olurdu. Keçirək bu tiptən olan 2-ci suala. 2-ci sualda nə deyir bizə? Tələbələrin orta balını tapın. Ümiyyətlə orta balını tapın, orta yaşını tapın, orta ədədi tapın dedikdə nə etməliyik? Təsəvvür eləyin Siz universitetdə bir qrupunuz var, hər birinizin qrupu olub və bu qrupda nümunə üçün deyirəm 15 nəfərsiniz. 15 nəfərsiniz. 15-inizin də eyni yaşı yoxdur. Tutaq ki, əksəriyyətinizin 21 yaşı var. Əksəriyyətinizin 20 yaşı var və yaxud böyük ola bilər, 25 yaşı olan tələbə ola bilər. Orta yaşı çıxartmaq üçün nə etmək lazımdır? Məsələn, 21 yaşı olan Əli, Vəli, daha sonra Fuad O zaman biz 21-i vurmalıyıq. Neçə yaşda? 21 yaşlı olan neçə nəfər var? Tutaq ki mən deyirəm ki, Əlidir, Vəlididir, Fuatdır, Natiqdir. 4 nəfərdir, düzdür? 4 nəfərin yaşı 21-dir. O zaman 21-i vururam 4-ə. 4 nəfər belə getdi. Daha sonra burada 6 nəfərin yaşı bizdə olsun 20 yaş. O zaman 6-nı vururam 20-yə. Orta yaşı tapılmasını qeyd eləyirəm indi sizə. 5 nəfərin də yaşı Tutaq ki olsun 22. O zaman 5-i də vururam 22-yə və yaşların hamısının cəmini tapdıqdan sonra tələbələrin sayına bölürəm. Qrupda neçə tələbə varisədir? Qrupda tələbənin də sayı yenə deyirəm, 4 nəfər burdadır, 6 nəfər burdadır, 5 nəfər də burda. Deməli 4 + 6 + 5 15-ə bölürük. Mütləq şəkildə bundan sonra orta ədəd və ya orta yaş tapılmış olur. Odur ki, bunu bildikdən sonra orta ədədin tapılmasını bildikdən sonra bura tətbiq edə bilərik, artıq tətbiq edə bilərik bura. Nə etməyə ular? 65 bal yığanları mən sayıram. 65 bal yığanlar bu hissədən gördüyümüz kimi 4 nəfərdir. Deməli 65 bal yığanlar vurmalıyam 4-ə. 4 nəfər 65 yığıbsa, bunların cəmi lazımdır mənə. Balların ümumi cəmi, qısa bir düstur da yazım sizləri rahat olsun deyə balların ümumi cəmi ballar bölünsün şəxs sayına və ya nəfər sayına say. Bu düstur hər zaman keçərlidir. Bunu qrupda da tətbiq edə bilərsiniz siz. Orta dəyər tapılmasındad istifadə edə bilərsiniz. Amma mütləq şəkildə birinci balların cəmi, bir də onun deyim sizə, 65 üstəcə 70 yox, 65-i neçə nəfər yığıbsa, həmin şəxslərin sayına mütləq şəkildə vurmalıyız, yoxsa misalımız səf olacaq. Deməli 65-i 4 nəfər yığıb vurdum 4-ə. Üzərinə gəlirik, növbəti 70 bal yığanlardır. 70 balı bizdə yığıb 5 nəfər. 70 vurulsun 5-ə. Üstə gəl 75 balı neçə nəfər yığıb? Bu hissədə gördüyümüz kimi, bax burdan belə bir xətt də çəkirəm, aydın olsun. 75 balı yığıb 3 nəfər. Üstə gəl 80 bal yığanlar in 60 balda yəqin ki siz artıq təyin edə bildiniz. 80 burdadır, nöqtəsi burda və sol tərəfdə də gördüyümüz kimi 2-dir. 80 vurulsun 2 üstəgəl 85, 85 bax bu hissədə var xəttliyim buranı. 85 yığan 3 nəfərdir. Sonuncu üstəgəl qoyaq burdan da bir dənə. Sonuncu deməli, yox, sonuncu deyil. 90 bal yığan var, 1 nəfər. Deməli 90 vurulsun 1. Ha, indi deyə bilərsən müəllim vurulsun 1090 elədir də amma mən bunu ona görə yazıram ki burdakı 4 5 3 bunlar hamısı nəfərlərin sayıdır mən bunları toplayıb böləcəm üstə gəl 95 95 ballıq anda bu hissədə xəttliyim gördüyümüz kimi 2 nəfərdir deməli 95 vurulsun 2 bütün bulları toplayacağıq daha sonra topladığımız ədədi şəxslərin sayına böləcəyik. Şəxslərin sayı dedikdə yenə deyirəm. Baxın, bu hissəyə baxmayın. Hə, 1 2 3 4 5 6. Görürsüz, heç burada 6 nəfər hansızsa balı yığmayıb. Yəni 65 tutaq ki, 4-ü yığıb, 75-i yığıb. Amma 6-nı sadəcə sizə çaşdırmaq üçün veriblər. Odur ki, 6 ilə bizim işimiz yoxdur. Deməli 4 nəfər 65 yığıb. 4 məxrəcə də yazıram. Üstə gəl 5 70 bal yığıb. Üstə gəl 3 75 üstə gəl 82 yəni 80 vuruluğu 2-yə və burdakı 2-ni götürdüm, yazdım. Şəxs sayı budur. Daha sonra 3 nəfər 85 yığıb, üstə gəl 1 nəfər 90 yığıb, üstə gəl 2 nəfər də deməli 95 yığıb. İndi aşağıını topluyuruq. Bu eləyir bizdə 10 3. Daha doğrusu 9 üstə gəl 3 eləyir bura qədər 12. 12-nin üstünə 2 gələndə eləyir 14. 14-ün üstünə 3 edir 17, üstəgə 1 18, üstəgə 2 20. Və yuxarıdakı mən ədədi avtomatik sizlər üçün yazdım. Siz özünüz də yoxlayıb vurub yoxlaya bilərsiz. Yuxarıdakı ədədləri topladıqda, vurub topladıqda 1530 edir. Və 1530-u da biz bölməlik 20-yə. Nəticədə burda 76,5 almış oluruq. Yəni bu hissəsi artıq asandır. 65 vurulsun də, bu laşfay vurulası bir şeydir tax ki 260 bu eləyir, 350 bu eləyir, 75 vurax 3 225 eləyir. Bunlar rahat özünüz tapa bilərsiz. Əsas qaydanı yadda saxlamaqdır. Nə edirik? Yaş düşərsə və yaxud orta ədədin tapılması düşərsə biz əvvəlcə qrupda neçə nəfər varsa, onların sayını kəsrin məxrəcinə yazırıq. Və hər bir yaşda da neçə nəfər varsa vururuq, yaşların ümumi cəmini tapırıq və onları bir-birinə bölürük. Bu qaydanı yadınızda saxlasanız, imtahanda da heç bir problem yaşamazsınız. Tələbələrin orta balını tapın. Bəli, 76.5-də A variantında var. Ona görə düzgün cavab A variantı olmuş olar. Keçək bir növbəti sualımıza. Görək burada nə istəyir bizdən? Aha. Mətnin məntiqi təhlili. Qəbul imtahanında ən çox düşən mövzu. Yəni bu mövzudan suallar çox düşür. 9 dənə və ya 9-dan da çox bu mövzudan sual kimi düşür. Diqqətlə oxumaq lazımdır. Hər şey tapmaq olmaz, amma müəyyən şeyləri tapacağıq və tapdığımızdan sonra cavab variantlarına diqqət etməliyik. Lazım deyil ki, burada bir-bir baxaq ki, tutaq ki, PH bunların ixtisasları və ya bunların konkret qaldığı şəhər hansıdır? Bunu dəqiq bilmək hər zaman olmur. Amma sualı tapmaq üçün burada olan materiallar kifayət qədər bizə bəs edəcək. Oquyaq sualı. İqtisadiyyat fakültəsində oxuyan F, G, H, K, L, M, N və P imtahanların birindən 65, 70, 75, 85 və 95 olmaqla beş müxtəlif bal toplamışlar. Bu tələbələrin topladıkları ballarla əlaqədar aşağıdakılar məlumdur. İndi sual imtahanında da oxuyursunuz, təsəvvür edin imtahanadasınız. Nə edək? Birinci strukturu təsəvvür etmək lazımdır. Mən necə eləyim ki, daha yaxşı, daha vərəqin daha aşağı hissəsindən istifadə edərək düzgün cavabı tapım. Burada belə bir şey deyir, mənim diqqətimi o çəkdi. 65 bal yığanlar var, 70, 75, 85 və 95. O zaman mən belə qururam strukturu. 65 bal yığanları aşağıdan yazacam. 70 bal yığanları 70-nin aşağısından 75 bal yığanlar, 75-in eyni qayda 85-də və 95-də də keçərlidir. Üzürlü sayırsız bir az səliqəli yazmadım, amma ümid edirəm ki, bunu başa düşdünüz. Xəttiyə də bilərik, xəttəməyə də bilərik. Bu böyük bir problem deyil. Onsuz da 85, 95 bir-birindən aralıdadır. Yəni bu rahatlıqla görnəsi bir hissədir. Odur ki, xətləməsək daha yaxşı olar. Aşağıdakılardan hansı mütləq doğrudur? Tamam, birinci yuxarıdakıları oxuyaq görək hələ nə deyir bizə. P 85 bal toplayıb. 85-in aşağısına bir dənə yazdım P. Bu getdi P. Əla. F və H eyni balları toplayıb. Yəni F və H-nin balları eynidir. Deməli mən FH-ı harda görsəm bir yerə yazmalıyam. FH-ı ardıcıl yazmalıyam. L və M nə 65, nə də 95 bal toplamayıb. Bax, toplamayıb deyirsə, vacib deyil bunu o dəqiqə qeyd eləyəsiniz. Məsələn P 85 bal topluyubsa bunun üstündən xətt çəkin çünki onsuz da bilirsiniz ki dəqiqdir bu. F və H-nin balları eynidir. Qıraqda qeyd eləmisiz, üstündən xətt çəkə bilərsiniz. Amma L və M-nin -nə 65 nə də 95 toplamayıb. Bunun qabağına bir işarə qoyursunuz ki sənə qaydacam. Yəni bu ifadəyə qaydacam. Sən gözündən qaçmamısan. İki tələbə 65 bal yığıb, üç tələbə 95. Bu önəmli bir şeydir. Digər balların hərəsini 1 bal, bir tələbə toplayıb, iki tələbə 65 bal topluyubsa, 65-in aşa aşağısından qoyuram 2 nöqtə. 95 balı 3 tələbə topluyubsa, qoyuram 3 nöqtə. Və bu misalda sizə rahat olsun deyə deyir digər balların hərəsini bir tələbə toplayıb. Əslində bunu verməsə belə tələbələr nə etməli? Burada nə etməliyik biz? Baxırıq ki, 65-də 2 nəfər, amma bunu vermiş olsa, bax bunu vermiş olsa. 2 tələbə 65 bal topluyubsa, ikisi burdadır. Biri P-dir, 3 95-də də 3 nəfər var. Deməli 6 nəfər məndə var. Bəs onda 75 və 75-i yığanlar neçə olmalıydı? Dərhal yuxarıya baxırıq. 1 2 3 4 5 6 7 və 8. A, deməli 8-in 6-sı artıq gedibsə, 2 nəfər qalır. Deməli 70 və 75-də də, də hərəsində bir dənə olmalı idi ki, mən artıq tamamlamış oldum. Və onsuz da mən yenə deyirəm, burada sizə deyirdim ki, digər tələbələrdə ə e, digər balları toplayanda bir tələb olub. Deməli 70-dən 75-ə də burdan da bilirik ki, bir nəfər topluyub. Əla. Tam təhlil elədik. Mən biraz uzun təhlil elədim. Təbi imtahanda bu qədər uzun təhlil etməyəcəksiniz. Və bayaqlar üstündən keçdiyim şərti yenidən qaydıram. L və M nə 65, nə də 95 bal toplamayıb. L və M bax 65 toplamayıb. Bu hissədə L 65 toplamayıb. L burada 95 də toplamayıb. Bəs yaxşı, L nə tort harda olacaq? L deyirsiz müəllim, ya 70-də, ya 75-də olacaq. Çünki 85-də də bir nəfər olub. İkinci nəfəri yaza bilmərəm. P özü təkdir burada. Deməli L 65-də, 95-də değilsə, artıq 70-də olmalıdır və ya 75-də olmalıdır L. Əgər L 70-də olarsa, bab, bu olmaz axı. Bunu yazdım, üstündən xətt çəkirəm. Yəni olmaz. Əgər L 70-də olarsa, bəs burdakı M Təkcə aldı axı, M də eyni qaydadır. 65 də olmaz, 95 də olmaz. O zaman M-i biz yazmalıyıq 75-ə. Bəs deyirsiz müəllim, niyə L 70-də oldu? Bəlkə bu dəfə 75-dədir. Çünki bizdə deyir ki, 65-də 95-də deyil. Amma 70-lə 75-də ola bilər. O zaman eyni qayda. L 75-də olsa, bu dəfə M üçün bir yer qalır, o da 70. Hə, deyirsiz müəllim, bəs digərləri nə oldu? Digərləri mən onu bilirəm ki, F ilə H, H ikisi 65-də də ola bilər, çünki 2 dənə boş yer qalıb. 95-də də ola bilər. Və bitdi bundan da. Digərləri tapılmadı. Deməli biz burada nəyə təyin etdik? Biz buradan təyin etdik ki, L 70 də ola bilər, L 75 də ola bilər. Həmçinin M üçün də qayda eynidir. 70 də ola bilər, 75 də ola bilər. Və gəldik indi bir-bir oxumağa suallar. Aşağıdakılardan hansı mütləq doğrudur? L V-nin balları müxtəlifdir, tamamilə düzgündür. Çünki biz burada görürük ki, L 70 topluyarsa, bir nəfər olacaq 70-də. M 75 olacaq və təbii ki, N-i mən 95-ə ya da 65-ə yazmalıyam. Bax bu iki ehtimallı bir şeydir. Yəni burada iki nəfər yazılmır. Sadəcə iki ehtimaldır. 70 L əgər 70-də olsa, deməli 75-də M olacaq. Təbii ki, N 65-də ya da 95-də olmuş olacaq. Mütləq doğru olan elə budur. Onsuz da elin olduğu yer bir nəfər üçündür. Onu da el zəb dilib özü ikinci nəfəri deməli ora salmayacaq. Salmayacaqsa deməli bunlar müxtəlifdir. B variantını oxuyaq. Deyir L70 bal toplayıb ola bilər. Görürsüz biz burada bax yazmışıq 70-ə. Burada da 75. Ola bilər. Ona görə mütləq doğrudur deyə bilmərik. G və N-in balları eynidir. Xeyr, bu ola da bilər, olmay da bilər. Mən 90-a götürüb G ilə N-i yazıram. F-n H-i də 65-ə yazıram və heç bir problem yaramır. Deməli ola da bilər, olmayada. G və K-nın balları müxtəlifdir. Ümumiyyətlə yuxarıda G ilə K-dan söhbət açılmayıbsa və biz də mətni təhlil edərkən G K-nın yerini bilmiriksə, ona görə bu nöqtə üstündə çox qalmağa dəyməz. Həmin də buradan da rahat görsənir ki, G və K-nın balları müxtəlifdir, mütləq doğru deyil. Mən G-ni bura yazaram, K-nı da bura yazaram. Eyni onlar balları. F-n də H-i bura yazaram. Yəni ki, bu ola da bilər, olmayada bilər və sonuncu onun üstündən xətt çəkək. Mhm. Mm Sonuncuya baxaq. Biz görə E variantında nə verilib? F 65 bal toplayıb F 65 bal toplayıb ola da bilər, olmaya da bilər. Tutaq ki, mən F-i 65 bal deyir. Düzdür? Mən indi səf çıxarıram onu. F-i yazıram bura. F-nə də H bir gəlir. H-i də yazıram bura. Gördünüzcü mü? Burada F 95 topladı, 65 toplamadı. Ola da bilər, olmaya da bilər. Deməli A variantı tamamilə düzgün cavabımız olmuş olar. Və və bu blok sualıdır. Keçirik ikincisinə. N 65 bal topluyubsa. Cədvəlimiz burada var. Cədvəlimiz burada var. Və lazım olmayan hissələri mən burdan silirəm ki daha rahat görəsiniz. Əsas bu hissədir. Buranı gördünüzsə, mətni tam təhlil etmişik. N 65 bal topluyubsa, mənə deyir N sənin 65-ə yaz. N N-in 65-ə yazılması çox şey izah edir bizə. Çünki əgər N burada olarsa, əlimizdə qalan F-n H eyni bal toplayıb. Bunu mən artıq 65-ə yaza bilmərəm. Deməli hara qalır buna? Ancaq qalır 95 bal. Elə əvvəlcədən də mən yazmışdım. Əvvəlcədən deyəndə bayaqki misalda səf çıxartmaq üçün yazmışdım. Elə burada da tam uyğun gəlir. F bura, H da bura. Əlimizdə qaldı nə? G ilə K qaldı. Səf etmirəmsə, biri bura, biri də bura gələcək, amma heç bir məlumatımız yoxdur onlar barəsində. Mütləq doğru olan nədir? H 95 bal toplayıb tamamilə düzgündür, çünki H 95 bal toplamalıdır. H ya 65 ya 95 toplamalıdır, çünki 70, 75, 85 də olub. Artıq 65-ə də yaza bilmərik H-i, çünki H-i bura yazsaq F-ə yer qalmır. Əfəyir qalmır niyə? Çünki N65 toplayıb. Deməli A variantı H95 bal toplayıb, düzdür. G65 bal toplayıb, G ola da bilər, olmaya da bilər, 65-ə də yaza bilərik, 95-ə də mütləq doğru deyil. K65 bal toplayıb dəqiq deyil, yaza da bilərik, yazmaya da. 95-də də, 65-də 65 -də, də bir nəfərlik yer var. F və G-nin balları deyir, eynidir. Yenə deyirəm, ola da bilər, olmayada. G-ni biz bura da yaza bilərik. Düz çıxır, onda D. G-ni biz bura da yaza bilərik. 65-ə onda səhv çıxır. Deməli ola da bilər, olmayada bilər. Ondan sonra G və H-nin balları müxtəlifdir. G və H-nin balları bu hissəyə yazsam Eyni qayda ilə burda F və G-nin balları eynidir. G və H-nin balları müxtəlifdir. Deməyollar eyni ifadələrdir. Çünki G-ni mən bura yaza da bilərəm. H-la onda eyni olur. G-ni burada yaza bilərəm. O zaman deməli fərqli olur, səhv olur. Deməli ola da bilər, olmuyada. O zaman A variantı düzgün cavabımız qalır. Keçək bir növbəti suala. Görək sualımız nədir? Qan ayğunluğunu müəyyən edin və sual əvəzinə uyğun olan variantı seçin. Rebuslara aid bir sualdır. Qəbul imtahanında da mütləq ən azı 2 rebus sualı ilə qarşılaşacaqsınız. Görək nə baş verir. Burada 30, burada 45, kvadratlar da, burada 0. Bu 0 bizə çox şey deyir. Niyə görə? Ümumiyyətlə 0-ın gəldiyi, bu kvadratın gəldiyi xəttlər hansılardır? Biri 24-dən gəlir, biri də 26-dan. Toplayaq bir bulları, 24 + 26. 24 ilə 26 bizə verir 50. -ni. 50-dən 0-ı necə almaq olar? 5 vurulsun 0 eləyir 0. Deməli əvvəlcə biz ədədləri topluyuruq, aldığımız nəticənin rəqəmlərini bir-birinə vururuq. Yoxlayaq burada da. Deməli 45-dən 45-də xətt buradan 26-dan 33-dən 33 gəlir. 26 üzərinə gəlirəm 33-ü, bu mənə verər deməli 50-9-u 5 vurax 9-da bizdə deməli elə 45-in vermiş olar. O zaman düzgün tapmışıq. 30-da da yoxlaya bilərik şifail olaraq. 33 üstəgəl 32 65 6 vuraq 5 30-u verər. Y-ni tapmaq üçün 32, çünki xəttlər və bullardır. Birdə 24. 32 üstəgəl 24. 32 ilə 24 toplayanda bu mənə verər 56-nı. 56-mı? Yox. 56, aha. 5 vuraq 30-da deməli 30 70 olar. 5 vuraq 6-da 30 70 olar. Y-nin qiyməti 30. Tapdım bunu 30. Növbəti keçiririk artıq içdəkiləri tapbağa. İçdəkilər görəsən nədir? 11, 11, beş. Görürsünüz kimi kiçik ədədlərdir. Yenə də görürəm ki bu 11, bax bu hissədə 32 və 33-ə yaxındır. 32-nə 33-dən 11-i necə almaq olar? Bəki rəqəmlərin cəmliyək 32-nə 33-ü 32, 3 üstə gəldik 2, belə deyək ki yuxarıda. Bu elə yer deməli 5 3^3 yəni 3^6 11, aha, amma burada problem yaranacaq bu 5-də. Çünki 2^6 8, artıq 5-i keçmiş olduq. O zaman belə eləyək. Rəqəmləri bu dəfə, yəni topladığımız ədədlərin rəqəmlərinin cəmləyi, yəni 32-ni 33-ü necə topladıq, vurmadıq, 6 vurulsun 5 kimi. İndi 6-nı 5-i toplayaq. 5^6 deməli eləyər 11. On Ona görə 11 on yazıb. Məsələn bu 11-i necə tapıb 24-nı 32-ni toplayıb alıb 56, düzdür? 56-nın rəqəm cəmi 5+6=11. Eyni şey burdadır. 65 eləyir 11. 5-i necə alıb 24 üstə gəlir 26, 50, 5+0=5 eləyir, içərisindəkinə verir. Deməli x-i tapmaq üçün 33 üstdən 26-nı toplayırıq. Bu bizə verir 59-u. 59-un da rəqəmləri cəmi, bu dəfə cəminin tapırıq, 14. Deməli x-in də qiyməti 14. O zaman x-in yerinə 14 yazıb topladıqda 44 eləyir. D variantında düzgün cavabımız var. Bir növbəti sualımıza getsək, Mhm, növbəti sualımız varmı? Yox, növbəti sualımız yoxdur. Var, var. 6-cı sualı nəzərimizdən qaçıb. Mhm, 6-cı sualı da izah edək. Qan ayğunluğunu müəyyən edin və suala vəzifə uyğun olan variantı seçin. Cədvəllər mövzusuna aid bir sual nümunəsidir, tipidir. Əgər cədvəlin yuxarı sol hissəsində və yaxud öz cədvəldə bir operator varsa, biz mütləq şəkildə ədədlərin kəsişməsinə baxmalıyıq. Məsələn, 34-ü buradan necə alıblar? Soruşurlar sizdən. Operatorun olduğu sütunu ayırırsınız. Bunu təsəvvür edə bilərsiniz. Təbii ki, mən aydın olsun deyə ayırıram və operatorun olduğu sətir və sütunu ayırdıqdan sonra deyirsiniz 34 6-nın Və sol tərəfdə 8-in kəsişməsindən alınır. 8 operator işarəsi 6 bizə verməlidir 34-ü. Və yaxud 17 necə alınır? Operatorun olduğu sətirə baxıram. 17-nin yuxarısında 7-dir. Operatorun olduğu sütuna baxıram, sol tərəfdə 4-dür. Deməli 4 ilə mən 7-nin çaşışmasından 17 almışam. Və bir dən operator varsa, deməli 8 ilə 6-dan 34-ünü əldə etmişiksə, 4 ilə 7-dən də 17-ni o cür almalıyıq. 8 ilə 30 8 ilə 6-dan 34 almaq üçün mən 8-i vururam 6-ya. Bu eləyər məndə 48. Bu aldığım ədəddən 48-dən çıxaram 8 + 6-nı. Yəni 14dur. Bu da mənə verər 34. 48 - 14 verər 34. Eyni qayda burda. 4 * 7 = 28 - 4 ^ 7, yəni 11. 28-dən də mən çıxdıqda 11-i edər 17. Və və Tələbələrin əksəriyyəti bununla qorxur. Qorxmayın imtahanda. Narahat olmayın. Yaza biləcəyiniz bir rebus düşəcək sizə. Sadəcə mütləq şəkildə biraz daha çox diqqət yetirəm. Bir balaca da ayıq olmaq lazımdır ki, imtahanda bu sualları yaza biləsiniz. Fövqalıda bir çətin sual düşməyəcək. Yəni ola bilsin ki, imtahandan sonra hətta deyesiniz ki, mən bu sualı niyə yazmadım? Odur ki, bunu deməmək üçün imtahanda maksimum dərəcədə ayıq olmaq lazımdır. Xüsusilə rebuslar mövzusunda, qeyri-aşkar operatorlar mövzusunda, tapmaca tipli digər mövzularda ayıq olmaq lazımdır ki, bunları rahat həll edə biləsiniz. Başqa bir məsləhət kimi deyə bilərəm ki, sualın üstündə çox qalmayın. Əgər yadınıza düşmürsə, əgər mətnin məntiqi tərliində heç cür alınmırsa, əgər riyazi məsələ çox böyükdürsə, heç cür alınmırsa, çox qalmayın. Yaza biləcəyiniz digər suallara yönlənin. Artıq getdikcə sizin doğru cavablarınızın da sayı, həmçinin vaxtda da qənaət etmiş olacaqsınız. Gəldikdə misala, sual işarəsini tapmaq üçün qaydanı bildikdən sonra rahatdır. Sual işarəsinin yuxarı hissəsində operator olan sətirdə 7-dir, operator olan sütunda da 5-dir. Deməli 5 ilə 7-nin kəsişməsindən sual işarəsi alacağıq. Qaydamız belə idi ki, əvvəlcə 5-i 7-yə vurub çıxmalıyıq 5 üstəgəl 7-ni. 5 ilə 7-ni bir-birinə vurduqda bu bizdə 35, 5 üstəgəl 7 də 12 edər. 35-dən də 12 çıxanda 23 verər. Deməli düzgün cavabımız 23 olar. E variantında da bu var. Bu 6 sual 6 fərqli mövzudan idi. Odur ki, ümid eləyirəm imtahanda da bu sual tipləri düşsə yazacaqsınız. Sağ olun, bir növbəti videoda görüşənədək.